Hər vaxtınız xeyir. Bu videoda ancaq Baxırsadənin blok sınaq toplusundan 73-cü sınağın izahını verəcəm. Fəzada düz xətlər və müstəvilər mövzusunun sınağıdır. Əslində 72-dən sonrakılar mövzu sınağı olduğu üçün düşünürdüm ki, yəqin ki, ehtiyac olmaz. Amma şərhlərdə istəyi gördüyüm üçün bu videonu çəkirəm. Başlayaq. Deyir ki, birinci sualda uzunluğu 12 cm olan parça müstəvini kəsir. Baxın, bu bizim müstəvimiz olsun. Müstəvi. Və hər hansı bir parça ilə bu müstəvini kəsirəm. Bu da parçadır, üzərinə yazıram. O yazdıqlarımı siləcəm təbii ki. Uzunluğu 12-dir deyir. Parçanın uzunluğu 12-dir. Yəni çəhrayının uzunluğu ümumi 12-dir. Parçanın ucları müstəvidən 2 və 4 cm məsafədədir. Təbii ki, bu daha qısa ucu olduğu üçün, baxın, biraz uzadaq bunu. Bu hissəni götürərəm daha qısa olduğu üçün 2, digər ucu isə daha böyük məsafədədir deyə. Bunu da götürərəm 4. Verilən parça ilə müstəvi arasındakı bucağı tapın. Parça ilə müstəvi arasındakı bucaq, baxın, çəhrayı və mavi xətlər arasındakı bucaq, yəni bu hissəni soruşur bizdən. Və siz də bilməlisiniz ki, belə bir paralel xət endirsəz, təbii ki də müstəviyə paralel bir xət çəkirəm. Həmçinin bunu da birləşdirsək, bura 2 olduğu üçün burada 2 olar. Çünki düz bucaqlı yaranır və qarşı tərəflər bərabər olmalıdır. Bunun soruşduğu alfa bucağını mən bura köçürə bilərəm. Çünki bilirik ki, uyğun bucaqlar bir-birinə bərabər olur. Ora alfası, burada alfadır. Bu alfanı necə taparam? Təbii ki də əlimdə var qarşı katet, bir də var hipotenuz. Qarşı katetimiz kənarda ayrıca çəkim. Düz bucaqlı üst bucaqdır. Qarşı katetimiz ümumilikdə 6-dır. Hipotenuzumuz isə, yəni ki, çəhrayı olan parçamız isə 12-dir. Yazıram, sinus alfa bərabərdir. Bilirik ki, qarşı katetin hipotenuzun nisbətidir və 2-də 1 alındı. Sinus 2-də 1 hansı dərəcədə alır? Təbii ki, 30 dərəcədə. Cavab olur B. İkinci suala baxaq. AB parçasının A ucundan müstəvi keçirilmişdir. Belə bir şəkil deyir. Bu parçanın B ucundan və C nöqtəsindən müstəvini B1 və C1 nöqtələrini kəsən paralel düz xəttlər çəkilmişdir. Yəni, B ucu buradır. B ucundan və C nöqtəsindən, yəni hər hansısa buralarda bir dənə C nöqtəsi daha var. Müstəvini kəsən xəttlər çəkilib və bu xəttlər bir-birinə paralel olmalıdır. Və təbii ki, bura C1, bura isə B1-dir. Daha sonra verilənlərə baxaq. AB-ni 6 verib ümumilikdə. AC-nin, yəni buranın C1-ə, bura nisbəti 2-in 5-ə verilib. O zaman mən belə yaza bilərəm. Bura 2K yazaram, bura 5K yazaram. B1 parçasının uzunluğunu soruşur, yəni bu hissəni. Onda belə bir iş görə bilərik. Baxın, AB ümumi 6-dırsa, AC 2K-dırsa, CB nə qədər düşər? 6 çıx 2K, düzdürmü? Və daha sonra mən oxşarlıq nisbətini necə qura bilərəm? Bilirəm ki, burada oxşarlıq yaranır ki, eyni bucaqlara malik olan oxşar üçbucaq var. Bu balaca üçbucaqla bütöv üçbucağımız bir-birinə oxşardır. Yəni üçbucaq ACC1 oxşardır üçbucaq AB-B1-ə. O zaman, baxın, bura bir dənə alfa desəm. Alfanın qarşısında balacada 5K durur, böyükdə isə B1 durur. Bərabər. Sonra baxaq bu hissəyə. Bax, bu C1, B1 bucaqlarını. Hansı ki, o 90 dərəcədir. Balacada 2K durur, böyükdə isə ümumilikdə 6 durur. Yəni, heç bu hissəni əslində tapmaq vacib deyil. Çünki bizdən sorandan bağlı bir şey soruşmur. Daha sonra buradan K-ları ixtisar eləyəndən sonra B1-i tapmaq üçün 5-i 6-ya vurub 2-yə bölərəm. Bu da bizə verər 15. Üçüncü sualı diqqətlə oxuyaq. Uzunluğu 15 cm olan parçanın ucları müstəvidən 8 və 20 cm məsafədədir. Parçanın müstəvini kəsmədiyi məlumdursa, onun proyeksiyasını tapın. Baxın, kəsməyən deyirsə, nə edirdik biz həmişə? Bu bizim olsun müstəvimiz, üstünə yazıram. Və daha sonra bir dənə parça çəkirəm. Kəsir desə belə çəkirəm. Kəsmir deyəndə, baxın, belə aralı saxlayıram. Ucları 8-20 məsafədəydi. Demək ki, belə bir hündürlüyə indirib bura 8 yazacağım. Uzun olana da yazacağım 20. Və bu parçamızın da uzunluğu 15'dir. İndi bizdən soruşur, deyir, onun proyeksiyasını tapın. Parçanın proyeksiyasını tapın. Və parçanın proyeksiyası necə tapılır? Gəlin sizə göstəreyim. Ümumiyyətlə, proyeksiya kölgə deməkdir.
Yəni ki, altında qalan katet deməkdir sadə dillə desəm. Baxın, belə bir burada xətt çəkirəm. Təbii ki, perpendikulyar şəkildə. Parçanın proyeksiyası deyəndə həmin bu göy xətt nəzərdə tutulur. Bunu necə taparıq? Bu hissə 8-dirsə və ümumi 20 olduğunu biliriksə, demək ki, bu hissəyə düşür 12. Və beləliklə, burada gördüyünüz düzbucağı, üçbucağı Pifaqor tətbiq etmək lazım gəlir. Soruşduğu hissəyə x yazsaq, Pifaqora görə 15-in kvadratı bərabərdir. X kvadrat üstə gəl 12-in kvadratı. Və buradan x kvadratını 225-dən 144 çıxaraq 81 alarıq. Demək ki, x olur 9. Cavab C. 4-cü sualın gəlin şəklini çəkək əvvəlcə. Rombun bir tərəfindən qarşı tərəfdən 4 sm məsafədə yerləşən müstəvi keçirilmişdir. Bunun üçün belə eləyək də, bir müstəvi çəkək. Biraz gözəl şəkil çəkmək lazımdır. Bu bizim olsun rombumuz. Deyir ki, bir tərəfi müstəvi üzərində olsun. Baxın, bu müstəvi üzərindədir. Müstəviyə bitişikdir. Qarşı tərəfdən 4 sm məsafədəyik. Qarşı tərəf buradır. Yəni demək istəyir ki, bu tərəfdən müstəviyə qədər məsafə 4-dür. Yəni mən bu tərəfdən hündürlüyü endirsəm, baxın, belə bir hündürlüyü endirə bilərəm misal üçün. Biraz hündürlüyü belə kənarda endirirəm. Ümumiyyətcə bu müstəvi belə bir müstəvidir. Yəni necə başlamışsa. Hər hansısa bir müstəvi. Elə bil belə deyə də evin damı kimi düşünə bilərsiniz bunu. Həmçinin hökm deyilsən bu hündürlüyü buradan endirəsən. Yəni buradan da endirə bilərsən aşağı belə istədiyin formada. İndi nəysə deyir ki, diaqonalların bu müstəvi üzərindəki proyeksiyalar. Aha, burada diqqətli olmaq lazımdır nədə? Gəlin diaqonalları çəkin. Məsələn, diaqonal hələ ki birini çəkirəm, ikisini də eyni anda demək istəmirəm. Deməli, bu diaqonalın proyeksiyasını mən görmək üçün nə etməliyəm? Bayaq da dedim bundan öncəki suallarda. Proyeksiyadan nə başa düşməlisiniz? Həmin mailin altında qalan katet. Bu mailin altında qalan katet belə bir katet olur. Bunu birləşdirsək. Baxın bu. Çəhrayı çəkdiyim bu. Bu 8 olmalıdır. Buna da indi bir dənə D1 deyə tutaq ki, onda kənarda bilirəm ki, D1-in kvadratı bərabərdir 8-in kvadratı üstə gəl 4-ün kvadratı alaram. Buradan 64 ilə deməli 16-nı toplasam 80 alaram. Düzdürmü? İndi digər tərəfdən keçirəm, digər diaqonal çəkirəm. İndi baxaq bu biri diaqonala. Bu biri diaqonalda da yenə eyni məntiqdir. Sadəcə məsləhət odur ki, artıq bu hündürlüklə işləməyək. Buradan başqa bir hündürlüyü çəkirəm. O da yenə təbii ki 4 olacaq. Məsafə eyni şeydir. 4 hər iki tərəfdən, hər tərəfdən çəkə bilər. Baxın, yenə də bunları biraz əyri oldu. Gözlüyüm bir də daha şey çəkim. Aha. Bunu belə birləşdirəsi olsaq, o zaman həmin göy rəngdə olan diaqonala da D2 desək və özü mənə demişdi ki, proyeksiyası 2-dir. Proyeksiya demək həmin o D2-nin, bu diaqonalın altında qalan katetdir. O zaman yazaram ki, D2-nin kvadratı bərabərdir. 4-ün kvadratı üstə gəl 2-nin kvadratı. 16 ilə 4-ün cəmi eləyəcək 20. İndi daha sonra deyir ki, tərəflərin müstəvi üzərindəki proyeksiyasını tapın və variantlara fikir versəz 2 dənəli cavablar verilib. Niyə? Sual yaranır ki, axı mən bir dənə cavab tapıram və mənim şagirdlərim də adətən bir dənə cavab tapırlar. O da adətən 5 olur və yaxud da bəziləri 3 tapır. Amma 3-ün 5-in ikisini də götürür. Niyə? Onların hardan gəldiyini başlayım sizə. Şərtin əvvəlində deyirdi ki, rombun bir tərəfindən filan məsafədə yerləşən müstəvi keçirilib. Yəni bir tərəfdən keçirilib bu müstəvi artıq. Yəni rombun tərəflərindən biri zaten müstəvi üzərindədir. Ona görə də sən tərəfin müstəvi üzərindəki proyeksiyasını axtaranda həmin proyeksiyanın biri zaten tərəfə bərabər olacaq. Yəni sənin cavablarının 2 dənə olma səbəbi odur ki, biri tərəf olmalıdır, biri isə həmin proyeksiya və biz bunu necə tapırıq? Diqqətlə baxın bu hissəyə. Qələm rəngini dəyişmək istəyirəm. İstəyirəm ki, bu hissəyə diqqətlə baxasınız. Baxın, tərəf budur. Bir dəfə bununla işləyəcəm. Yaşıl rəngdə olan hissəyə baxın. A, düzdür. Bu A-nı necə taparam? Bilirəm ki, romda D1 kvadrat üstə gəl D2 kvadrat bərabər 4A kvadrat düsturu var idi. Yerinə qoysaq 80 üstə gəl 20 bərabər 4A kvadrat. Buradan A kvadratını alaram 25. Yəni ki, tərəfimiz olur 5. Yəni cavablarımızın birinin 5 olduğunu artıq anladıq. Bura 5 yazsam, baxın.
Proyeksiya demək nə deməkdir? Həmin mailin altında qalan katet. Belə bir, təbii ki, hündürlüyümüzün ucuna belə bir xətt çəkirəm. Bunu tapmaq lazımdır. Burada bir düzbucaq, üçbucaq yaranır. Və təbii ki də Pifagora görə ora olur 3. Bu qədər asan. Yəni 3 və 5 olur, cavab olur C. 5-in niyə görə 5-in özünü götürür? Onu bir daha deyirəm. Məsələn, fikir verin, tutaq ki, bu tərəfi götürək. Fikir verin, bu tərəf olsun və yaxud da bu tərəf olsun. O tərəf zaten müstəvi üzərindədir. Ona görə də müstəvi üzərində olduğu üçün onun proyeksiyası altında qalan kateti də elə özüdür. Tamam mı? Bu arada mən sağ tərəfdə qurdum. Siz eyni şeyi sol tərəfdə də bu tərəfdən də eləyə bilərdiniz. Baxın, belə bir şey eləyərdiniz. Bunları birləşdirərdiniz. Bu aşağıdakı hissə təbii ki, yenə də eyni məntiqlə 3 alınacaq. Ümid edirəm şəkil kifayət qədər aydın oldu. Biraz çoxlarınız üçün çaşdırıcı ola bilərdi. Baxaq 5-ci suala. Çox rahat sualdır, çünki sizin üçün şəkil çəkə bilər. Məsələn, özünüzdə oxuyun. Şəkildəki alfa və beta müstəviləri arasındakı bucaq 30 dərəcədir, hansı ki göstərib burada. Bunu notebook kimi düşünə bilərsiniz və yaxud da açıq kitab kimi düşünə bilərsiniz. 30 dərəcə arasında altında açılıb. Siyahının 8 olduğunu verir. Bir məsələ var ki, burada siyah görmürəm, ya 2 buradır. Əgər siyah 8-dirsə, bilməliyik ki, beton 8-dirsə 30 dərəcənin qarşısında duran katet 4 olar. O zaman SB-yə də 4 kökdə 3 düşər. Nəysə, bizə deyir B nöqtəsindən alfa müstəvisinə qədər olan məsafəni tap. Məsafə dediyi şey həmişə perpendikulyar olmalıdır, yadda saxlayaq. Yəni bizdən bu x-i soruşur. Hündürlük deyə h desə daha qəş olar. Biz bilirsiniz hansı düsturdan istifadə edəcəyik. Düzbucaqlı üçbucaqda yadınızdadırsa h düsturu var idi. Söhbət hansı h-dan gedir? Düzbucaq təpəsindən çəkilən h-dan gedir. Əgər katetlər A, B, betonu C olarsa, həmin h-ı tapmaq üçün AB böl C düsturundan istifadə edirdik. Ona görə də 4 kökdə 3 vurulsun 4 böl 8 düsturundan istifadə eləyərəm. Bu da bizə verər 2 kökdə 3. Yəni B variantı olar. 6-cı suala baxaq. Sualın yarısı buradadır. Deyir, şəkildə tərəfi 8 olan bərabər tərəfli ABC üçbucağının BC tərəfindən keçən alfa müstəvisi verilib. A nöqtəsinin alfa müstəvisi üzərindəki oturacağı D-dir və deyir ki, bucaq D 90 dərəcədir. DBC üçbucağının sahəsini soruşur. DBC-nin, buranın sahəsini soruşur. Bunun üçün biz BD-ni və CD-ni bilməliyik, katetləri bilməliyik ki, sahəni tapa bilək. İndi bu tərəfdə zaten bir dənə tərəfin 8 olması var. Ona görə şəkili üzərində işləyək. Bu da 8-dir. Burada 8-dir. AC burada 8-dir. Tamam. Baxaq görə başqa nə var? Bura 90 dərəcə idi. Bərabər tərəfli üçbucağın daxili bucağı olur 60 dərəcə. Ondan istifadə edə bilərik. Əlbəttə ki, burada bilməliyik ki, AD hündürlüyü eyni zamanda əgər burada perpendikulyar yaradıbsa, burada da perpendikulyarlıq yaradacaq. Və istəyirəm ki, burada bu düzbucaqlı üçbucağa diqqətlə fikir verəsiniz. Bir də hansı düzbucağı üçbucağa baxın. Bir də bu düzbucağı üçbucağa fikir vermənizi istəyirəm. İkisi də düzbucağı üçbucaqdır. Buradan nə iş görəcək? Diqqətlə qulaq asın. Əvvəla çəhrayıya fokuslanın. Həmin o çəhrayı düzbucağı üçbucağı sizin üçün burada kənarda ayrıca çəkirəm. Baxın, burası A-dır, B-dir və D-dir. AB 8-dir. AD bir də tutaq ki, H olsun, düzdür. O zaman bura AB desək, tutaq ki, CD-yə A deyək, BD-yə B deyək, tutaq ki, bura B olacaq. Eyni məntiqlə göy rəngdə olan üçbucağı qurmaq istəyirəm. 90 dərəcə olan bucağı D bucağıdır, bura A-dır, bura C-dir. Yenə də burada AC 8 verilib. Baxın, AD-yə bayaq H deməmişdik, indi də H deyirik. CD-yə də bir dənə balaca A ilə işarə edirəm. Fikir versəniz, bunların əksi düzbucaqlı üçbucaq. Və hər ikisində hipotenuz, katet eynidir. 8 və H fikir verin. Onda üçüncü tərəfləri də eyni olmalıdır. Çünki bunlar eyni üçbucaqlardır. Oxşar demirəm, konqruent eyni üçbucaqlar. Həm ölçüləri, bucaqları hər şey eynidir. Onda belə çıxır ki, A, B ilə bir-birinə bərabərdir.
İndi artıq burada siz bilirsiniz nəyə fokuslanmalısınız. Baxın, mənim ştriklədiyim üçbucağa, həmin üçbucağı da təkrar çəkirəm. Elə bil o da bir düzbucaqlı üçbucaqdır. Hansı ki D bucağı, B bucağı, C bucağı. Bura A idi, bura B idi, burada 8. Normalda A kvadrat üstəgəl B kvadrat bərabər 8-in kvadratı olmalıdır. Amma indi bizdə dediyimiz kimi A, B bərabər olduğu üçün bu şərt daxilində A kvadrat, B kvadratın yerinə də A kvadrat qoysam, olacaq ki A kvadrat bərabərdir 64, A kvadrat olar 32. A oldu, kök altında 32, düzdürmü? Bizdən də sahə soruşulur. Nəyin sahəsi? DBS üçbucağının sahəsi. Ya, onda yazaq da S üçbucaq DBS bərabərdir. Bilirəm ki, kaydetdən hansının yarısıydı. A vur B bölü 2. Hər ikisi də zaten bir-birinə bərabər olduğu üçün A kvadrat bölü 2 deyək də. Onda kök altında 32-nin kvadratını 2-yə bölməyə lazımdır. 32-ni də 2-yə böləndə cavab eləyər 16. Məncə kifayət qədər maraqlı sual idi. 7-ci suala baxırıq. Şifahi sual dərsində şəkildə A nöqtəsindən alfa müstəvisinə endirilmiş perpendikulyarın oturacağı B'dir. Aha. Perpendikulyarın oturacağı B'dir nə deməkdir? Perpendikulyar budur da. Demək istəyir ki, bura 90 dərəcə altında endirilib. Tamam. Sonra da bizə verir ki, BCD 90 dərəcədir. Zaten işarə ilə göstərib. Və deyir CD alfa müstəvisi üzərindədir. Deyir, aşağıdakılardan hansı mütləq düz bucaqdır, yəni 90 dərəcə. Variantlara baxın, ADS. Fikir verin, ADS buradır və buranın 90 dərəcə olma ehtimalı yoxdur. Çünki bura 90 dərəcə olacaq. Və bir üçbucaqda 90 dərəcəli 2 dənə bucaq ola bilməz. Bir dənə ola bilər maksimum. Yəni ACD 90 dərəcədir. Onda elə variant olur C variantı. Məsələn, B niyə olmur? ACB-yə baxın bir dənə. ACB. Burada da həmçinin bu bucaq, baxın bu bucaq, ACB bucağı necə 90 dərəcə ola bilər ki? Çünki bu üç bucaqda onsuz da B bucağı 90 dərəcədir. Daha sonra CBD. CBD-yə baxanda da həmçinin görünür ki, C bucağı axı 90 dərəcədir. Necə B bucağı 90 ola bilər? ADB-də də eyni məntiqlə ADB. Baxın, budur da. ADB buradakı bucaqdır. Burada da eyni məntiqlə. Çünki AB-yə perpendikulyardır. ABD orada 90 dərəcədir. Yəni, variantlarda ABD olsaydı onu da götürə bilərdiniz. 90 dərəcədir o da. Amma ki, D bucağı təbii ki 90 ola bilməz. Yəni, şifahi sualı idi bu. Baxaq 8-ci suala. Bu da yeni şifahi sualdır. Təkliflərdən hansı doğru deyil? Gəlin başlayaq. A-da deyir ki, düz xət və ona paralel olan bütün düz xətləri öz üzərində saxlayan müstəvi var. Yəni, bu səhvdir, çünki əlbəttə ki, bir düz xəttə paralel olan sonsuz sayda düz xət çəkmək olar və o əlbəttə ki, fəzada müxtəlif yerlərdə ola bilər, müxtəlif istiqamətlərdə ola bilər. Hamısının eyni müstəvidə olması mümkün deyil. Məsələn, razıyam, mən bir dənə düz xət çəkərəm, məsələn. O düz xəttə paralel olan bir dənə düz xət çəkərəm. Və deyərəm ki, bunlar ikisi eyni müstəvi üzərindədir. Tamam, bu mümkündür. Amma bütün paralel olanların eyni müstəvidə olması əlbəttə ki, doğru olmazdı. Ona görə elə səhv olan A variantıdır. Cavab olur A. Digərlərinə də baxaq. B variantında deyir ki, ixtiyari düz xətt və ona aid olmayan nöqtəni öz üzərində saxlayan müstəvi var. Bəli, doğrudur. Niyə? Baxın, ixtiyari düz xətt çəkdim. Ona aid olmayan bir dənə nöqtə götürdüm. Kənarda, yəni üzərində olmayan. Bunu bir müstəvi üzərində qeyd edə bilərəm. Düşünün ki, stolun üstünə bir dənə qələm qoymuşam. Bir dənə də balaca bir nöqtə var. Yəni, mümkündür. İxtiyari 3 nöqtədən keçən müstəvi var. Doğrudur. İxtiyari 2 nöqtəni öz üzərində saxlayan düz xətt var. Bu da doğrudur əlbəttə ki. Stolun üstünə 2 dənə nöqtə qoyaram. Onları birləşdirən düz xətt təbii ki var. İxtiyari 2 kəsişən düz xətti öz üzərində saxlayan müstəvi var. Bu da əlbəttə ki doğrudur. Çünki kəsişən 2 düz xətt mütləq şəkildə hər hansı bir müstəviyə paralel olur və yaxud üzərində olur. Bu mümkündür. Hamısı doğrudur, yəni. Sonra keçək 9-cu suala baxaq. Görək bizə nə deyir. Deyir ki, AB alfa müstəvisinə perpendikulyardır, BC DC perpendikulyardır. Sonra deyir ki, ASB 60 dərəcədir, AD 16-dır. AD haradır? Bura 16 yazaq üstünə.
Sonra DS 8'dir. DS bura 8 imiş. AB-ni soruşur buranı. Bu sual üçün nə etmək lazımdır? Təbii ki, bilməlisiniz ki, AC DC perpendikulyardır. Burada da qeyd edirəm. Belə olan harda? Burada bir düzbucağı, üçbucaq yaranır bu perpendikulyarlığa görə. Həmin düzbucağı, üçbucağı qıraqda da çəkək. Tam aydın olsun. Burası idi. D və A. Və bura bizə 16 verilib, bura 8 verilib. O zaman AC hər hansı bir x desək, x kvadratı bərabərdir 16 kvadratı üstə gəl 8 kvadratı yaza bilərsiniz. Və yaxud da ki, bununla uğraşmaq istəmirsinizsə birbaşa görə bilərsiniz. Əgər hipotenuz hər hansı katetin 2 dəfə böyüdürsə, demək ki, həmin katet 30 dərəcənin qarşısında durubmuş, düzdür. Onda bura təbii ki, 60 dərəcə düşdüyü üçün x-i birbaşa 8 kökdə 3 tapa bilərsiniz və yaxud da bunu Pifaqorla da həll edib tapa bilərsiniz. İndi biz əgər AC-ni 8 kökdə 3 aldıqsa, bizdən soruşulan AB-ni necə taparıq? Artıq fikir verin, bu üçbucağa Pifaqor tətbiq etmək lazımdır. Bir daha olacaq AB-nin kvadratı üstə gəl BC-ni bizə heç ehtiyac yoxdur Pifaqora, fikir verin. Bura 60 dərəcədirsə, onda bura 30 dərəcədir və hipotenuz 8 kökdə 3-dürsə, 30-un qarşısında durur 4 kökdə 3, 60-ın qarşısında duracaq həmin 4 kökdə 3-ün kökdə 3 hissəsi. Ona görə də 4 vur 3, 12 olmuş olacaq. İyi variant. Bu 60 dərəcənin diqqətlə baxanda ondan işləmək təbii ki, daha məqsəd olunur, çünki BC əlimizdə yoxdur. Yox, əgər bucağı verməyib yerinə BC-ni vermiş olsaydı, Pifaqorla tapardım. Burada əsas istifadə edildiyimiz 30-60-90 qaydası oldu təbii ki. 10-cu sualda deyir ki, o mərkəzli çevrə alfa müstəvisi üzərindədir. To alfaya perpendikulyardır. OS D-yə perpendikulyar imiş. AB-ni 8 verib. AB haradır? AB buradırsa təbii ki 8 4-4 olaraq bərabər hissələrə bölünər. Çünki çevrənin mərkəzindən vətərə qədər məsafə perpendikulyar həmin vətəri 2 bərabər hissəyə bölürdü. OS-ni 2 verib, OT-ni, OT haradır? OT-dəki 2 kök altında 7-dir. Verilənlərə əsasən AT-ni soruşur. Baxaq. AT haradır? AT buradır. Bu hissəni tapmamız üçün bizim burada belə bir üçbucaq qurmamız lazım. Bu üçbucağı qurdum. Gəlin əvvəla bura x yazaq. O x-i necə taparam? Təbii ki, balaca orada düzbucaq, üçbucaq görürük. 4, 2, x. Bilirəm ki, x kvadrat bərabərdir. 2-nin kvadratı üstə gəl 4-ün kvadratı. Buradan 4 üstə gəl 16. Cəmi bizə 20-ni verər. Daha sonra bax bu OT OA-ya perpendikulyardır. Yazıram OT perpendikulyardır OA-ya. Ona görə orada yenə də bir düzbucaq, üçbucaq var. Bura 2 kökdə 7-dir. Söhbət OT-dən gedir. OA isə az öncə x idi və biz də onu zaten tapmışıq. Yazaram, bizdən AT-ni soruşmur. AT burada. Yazıram AT-nin kvadratı bərabərdir. 2 kök altında 7-nin kvadratı üstə gəl x-in kvadratı bərabər. Olacaq AT kvadratı. Deməli 2 kök 7-nin kvadratı 4 vur 7 eləyir. Üstə gəl x kvadratını yenə də 20 qoysam, bu bizə verəcək 68, düzdürmü? O zaman AT olacaq kök altına 48. Kök altına 48-də 16 vur 3 kimi yazsam, olacaq 4 kök altında 3. Yəni A variantı. 11-ci suala baxırıq. ABC üçbucağı alfa müstəvisi üzərindədir. PA alfaya perpendikulyardır. Daha sonra bizə nə verib? PF-in, PF hardadır mən görmürəm. PF. PF-in BC-yə perpendikulyar olduğunu verib. Şəkildə perpendikulyar şarəsi var zaten. Sonra AC AB-yə perpendikulyar imiş. FC 4 imiş. Buraya yazaram 4. FB-yə yazaram 2. AP 6-dır. Verilənlərə əsasən PF-i tapaq. PF-i tapmağım üçün mən bu məsafəni bilməyim lazımdır, düzdürmü? Çünki FA-nı bilərəm ki, oradan Pifaqor quraram. Diqqətlə birinci istəyirəm ki, bu üçbucağa baxasınız. ABC üçbucağına. Bu üçbucaqda A təpəsindən hündürlük endirilib. Gəlin əvvəla şəkil çəkək.
Ne gözəl çəkdim. Bu düzbucağı üçbucağa oxşamasa da çox da. Nəysə, deməli düzbucağı üçbucağı düzbucaq təpəsindən hündürlüyü çəkilir və həmin hündürlük CF FB olmaqla 4-2 kimi bölünüb. Həmin h-ı necə taparam? Bilirik ki, h kvadrat bərabər mn düsturumuz var idi. O zaman h kvadrat bərabər 4 vur 2, yəni 8 alınar. O zaman biz h dediyimiz burada da artıq prosesi tamamlayırıq demək olar ki. İndi isə baxıram buradakı düzbucaqlı üçbucağa. Buradakı düzbucaqlı üçbucaq üçün Pifaqor qururam. Bura A-dır, bura P, bura isə F-dir. Buranın 6 verib, bura H-dır. Bizdən soruşur P-F. Yəni buranın. X yazaq. Bilirəm ki, X-in kvadratı bərabərdir. H kvadrat üstə gəl 6-nın kvadratı. X kvadrat bərabər H kvadratın 8 almışıq. Bunları toplayanda bu bizə verəcək 44. X kvadrat 44 isə X kök altına 44'dür. Yəni ki, 4 vur 11 kimi yazsaq, 2 kök altında 11 olar. O da Y variantı. 12-ci sual. 2 kəsişən müstəvi. Gəlin belə bir 2 kəsişən müstəvi formasında xəttlər çəkək. Deyir, birinin müstəvidən birinin üzərində götürülən nöqtə. Məsələn, bunun üzərində bir nöqtə götürürəm. Onların kəsişmə xəttinə qədər olan məsafə, kəsişmə xətti buradır. Bura qədər məsafə kök altına 12. Digər müstəviyə qədər məsafə, yəni bu birinə qədər məsafə perpendikulyar şəkildə mütləq endirməlisiniz. Həmin məsafə 3'dür. Müstəvilər arasındakı bucağı tapın deyir. O da bura deməkdir, alfa. Baxıram ki, alfanın qarşısındakı katet var və hipotenuz var. Ona görə oradan işə yola çıxa bilərəm. Yazaram ki, sinus alfa bərabər qarşı katet bölünsün hipotenuz. Bilirəm ki, burada kök altında 12'ni 2 kökdə 3 kimi yaza bilərəm. Və daha sonra 3 ilə kökdə 3'ü ixtisar eləsəm, kökdə 3 böl 2 alınmış olar. Əgər sinus alfanın kökdə 3 böl 2 almışamsa, demək ki, alfa 60 dərəcəymiş. Bu qədər asan. Olur cavab A. 13-cü sual. Bərabər tərəfli ABC üçbucağının A təpəsindən onun müstəvisinə AM perpendikulyar çəkilir. Belə bir perpendikulyar qaldıraq. Təbii ki, bu həm bura perpendikulyar olacaq, həm də bura. Daha sonra bizə nə deyir? Bura M qoyaq bir dənə. AM AB'yə bərabərdir. Zaten AB, AC, BC bu hamısı bərabər tərəfli olduğu bir-birinə bərabər idi. Bir də əlavə olaraq AM də bunlara bərabər imiş. Deyir ki, AB və MBC, ABC və MBC müstəvilər arasındakı bucağı tapın. MBC hanı? MBC, aha. Bunu belə birləşdirək. MBC orada yaransın. Bu bərabər tərəfli üçbucaq olduğu üçün bizim ABC'miz. Mənim təpədən endirəcəyim hündürlük həm tənböləndir, həm mediandır. Yəni qarşı tərəfləri eyni böləcək. Və burada. Burada. Mənim nəyi tapmağım lazımdır? MBC müstəvisi ilə ABC müstəvisi arasında qalan bucağı tapmaq üçün mən mütləq şəkildə, baxın buradan həmin perpendikulyar qədər bir məsafə çəkməliyəm, qeyd eləməliyəm. Burada çox nəzik şəkildə görünsə də, burada nəzik bir əslində düzbucaq, üçbucaq yaranıb bu hissədə. Mən onu sizin üçün kənarda ayrıca çəkib göstərmək istəyirəm. Elə bil M nöqtəsi budur, A budur. Bu şəkildə çox kiçik də olsa bir orada düzbucaq, üçbucaq yaranır. Burada bir dənə H nöqtəsi deyə tutaq ki. İndi biz hündürlüyü tapa bilərik də. Düzdürmü? AH-ı tapa bilərik. AH-ı tapandan sonra bizə lazım olan bu alfa bucağını tapmaq çətin olmayacaq. Onsuz da bizim bu üçbucağın tərəfinə bir tərəfinə A desək, AM də həmçinin bunlara bərabərdir. Burada A olar. Bilməlisiniz ki, bərabər tərəfli üçbucaqda H, M, L, yəni həm hündürlüyü, median, tənbölün hamısı A kökdə 3 bölü 2 olur. Onda AH, A kökdə 3 bölü 2'dir. Çünki AH nə idi? Bərabər tərəfli üçbucaqda endirdiyimiz hündürlük. Onda mən alfanı necə taparam? Baxın, əlimizdə alfanın qarşısında duran katet var. Bir də bitişik kateti var. Tangens tapmaq məqsədə uyğundur. Tangens alfa bərabərdir. Qarşı kateti bölərəm bitişik katete.
Burada alır ixtisar gedəcək, olacaq 2 böl kökdə 3. Tangens alfa 2 böl kökdə 3-dürsə, demək ki, alfa olur. Arktangens 2 böl kökdə 3. 2 böl kökdə 3-ü kökdə 3-ə vurub bölsək, 2 kökdə 3 bölü 3 elgər, yəni məxrəc irrasionaldan azad eləsək, olacaq B variantı. Müstəvidən, bu olsun bizim müstəvimiz, 6 kökdə 3 cm məsafədə olan nöqtədən bir dənə nöqtə götürürəm. Məsafəsi, yəni perpendikulyar indirib 6 kökdə 3 yazıram. Bu müstəvi ilə 30 və 60 dərəcə bucağı əmələ gətirin. 2 mail seçilib. Mailin biri bu olsun. 30 dərəcə əmələ gətirsin. Biri də bu olsun. 60 dərəcə əmələ gətirsin. Deyir, maillərin proyeksiyaları qarşılıqlı perpendikulyar olarsa. Aha, indi bir məsələ var. O nə deməkdir? Perpendikulyar nə deməkdir? Mən sizə onu gözləyim. Bu şəkildən əgər tam başa düşmürsünüzsə, sizin üçün belə seçə bilərəm. Baxın. Bu bizim məsafəmiz. 6 kökdə 3-ümüz. Əslində o maillərin biri bu şəkildə 30 dərəcə əmələ gətirir. Biri də bu şəkildə 60 dərəcə əmələ gətirir. Onlar bir-birinə perpendikulyar deyəndə bunu nəzərdə tutur əslində. Nəysə. Deyir, maillərin uzlar arasındakı məsafə. Maillər kimlər idi bunlar? Onların uzları da bunlardır da. Bundan bu. Onların arasındakı məsafə də budur. Bunu istəyir bizdən. İndi baxırsan nəyə? Deməli, birinci baxaq buradakı çəhrayı üçbucağı. Deməli, 6 kökdə 3 bizim bu indirdiyimiz hündürlükdür. 30-un qarşısına 6 kökdə 3 durubsa, bilməlisən ki, bura 60-dır və 60-ın qarşısında da həmin o 6 kökdə 3-ün kökdə 3 hissəsi durmalıdır. 6 kökdə 3 kökdə 3-ə vuranda da eləyəcək 18. Demək, bura 18-dir. İndi eyni məntiqlə istəyirəm burada yaşıl üçbucağa baxaq. Yenə də bura 60-dır, burada 30. Bax, deməli 60-ın qarşısına 6 kökdə 3 durubsa, 30-un qarşısında da 6 durar da. O zaman bizdən soruşulan həmin x məsafəsini belə taparam. X kvadrat bərabər 18-in kvadratı üstəgəl 6-nın kvadratı yazaram. Bu da bizə verəcək nə? X kvadrat bərabərdir 324 üstəgəl 36 bizə verəcək 360-ı. X də bərabərdir kök altında 360. Təbii ki, o da 6 kök altında 10 deməkdir. C variantı. 15-ci suala baxaq. Sualın yenə də yarısı o biri tərəfdədir. Tamam, deyir. Hipotenuzu 20, katetlərindən biri 16 olan düzbucaqlı üçbucağın hipotenuzundan üçbucaq müstəvisi ilə 60 dərəcə bucaq əmələ gətirən müstəvi keçirilib. Təxmini belə bir şəkil olur. Bu bizim hipotenuzumuz. Katetin biri 16-dır. Təbii ki, digər katetdə 12 olacaq Pifagordan. Deyir ki, 60 dərəcə bucaq əmələ gətirir. Bu nə deməkdir? Yəni, bu hissə 60 dərəcədir. Notebook kimi düşünün yenə də. Sanki kitabı 60 dərəcə bucaq altında açıblar. Nə deyirdi bizə? Deyir, düz bucaq təpəsindən müstəviyə qədər məsafəni tapın. Düz bucaq təpəsi budur. Müstəviyə qədər məsafə deyəndə də müstəviyə, yəni bu 20-ni silim, müstəviyə bir perpendikulyar indirmək lazımdır. Yəni, bizdən bu H-ı soruşur. Orada bir üçbucaq yaranacaq, amma o üçbucaq necə yaranacaq? Diqqətlə baxın. Bunun üçün siz həmin düzbucaq üçbucağın özünün də hündürlüyünü çəkməlisiniz. Onda bir dənə nə bilim H1 ilə işarə eləyə tutaq ki. Və bunları birləşdirəndə orada mini bir düzbucaq üçbucaq əmələ gəlir. Baxın. Bu düzbucaq üçbucaq. Mən indi sizə təbii ki, onu kənarda ayrıca göstərəcəm. Deməli, məsələ nədən ibarətdir? Oradakı daha doğrusu düzbucaq hissəsini düz yerə qoymadım. Burası 60 dərəcə düzbucaq olan təpəsi bu hissədir. İndi baxın, belə bir düzbucaq, üçbucaqdır. Bizim gözəl şəklimiz. Burası 90 dərəcədir. Bura H1'dir. Bura H yazmışam. Burada 60 dərəcə. İndi H1 nədir? H nədir? Onları izah edeyim. H bizdən soruşduğudur. H1 isə biz özümüz tapa bilərik. Düzbucaqlı üçbucaqda çəkilən, təpədən çəkilən hündürlük. Biz bayaq ona demişdik ki, A vur B böl C düsturu ilə tapılmalı. Yəni, katetlərin hasili bölünsün hipotenuz. Bu da bizə nəyi verər? 48 böl 5. Hələ 48 böl 5 olaraq qalsın. Hələlik. İndi bir məsələ var. Buranı əgər 48 böl 5 aldıqsa, biz nə edə bilərik?
Əslində üçüncü tərəfi tapmaq üçün buran h-ı tapmaq üçün Pifaqorda qura bilərik, yaxud da 30-60-90 qaydasından da istifadə edə bilərik. Biz hipotenuzu hal-hazırda 48/5 almışıq. Onda 30-un qarşısında durmalıdır 24/5. O zaman təbii ki, h 60-ın qarşısında durduğu üçün 30-un qarşısında duran katetin kökdə 3 hissəsi olmalıdır. Düzdürmü? Ona görə də cavab olur B variantı. 24 kökdə 3/5. Harası aydın olmasa, mütləq şəkildə sual verməkdən çəkinməyin. Hər kəsin səviyyəsi eyni deyil və yaxud da ki, hər kəsin bazası da eyni deyil. Çəkinməyin. Burada nə edərəm? Bənzər sualda öncəki sualla katetləri 6 və 8 olan düzbucaqlı üçbucağın hipotenuzundan keçən müstəvi bir təxmini baxın. Bir düzbucaqlı üçbucaq çəkək. Bura 6-8 qoyaq. O zaman təbii ki 10 eləyəcək hipotenuzumuz. Hipotenuzdan bir müstəvi keçirmək lazımdır. Təxmini belə bir xətt çəkirəm. Yəni notebook kimi düşünün. Yenə də eyni məntiqlə. Biraz daha bu tərəfə doğru da əsə bilərdi. Fərqi yoxdur. Nəsə. İndi deyir ki, həmin müstəvi ilə üçbucaq müstəvisi arasındakı bucaq 60 dərəcədir. Yəni demək istəyir ki, bunun hündürlüyü ilə bunun arasındakı bucaq 60 dərəcədir. Deyir ki, düz bucaq təpəsindən müstəviyə qədər məsafəni tapın. Məsafə dediyimiz şey perpendikulyar olur. Yəni bu təpədən mən ora bir perpendikulyar endirməliyəm. Onda belə çıxır ki, bizdə orada yaranan üçbucaq bu şəkildə olacaq. Yuxarısı 90 dərəcə olacaq. Çox səliqəli çəkirəm. Burası 90 dərəcədir, burası 60 dərəcədir. Baxın, bizdən həmin məsafəni soruşur. Yəni oraya x yazıram. İndi biz buranı tapmalıyıq. Baxın, buranı. Buranı bəs necə tapaq? Yəni yenə də eyni məntiqdir. Bayaq necə ki yazmışdıq, indi də elə. Düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilən hündürlüyüdür ora. Və o necə tapılırdı? A vur B böl C ilə, yəni 6 vur 8 böl 10 ilə. Bu da bizə verər 4,8. Aha. Deməli, bilməlisən ki, bu üçbucağın burası 30 dərəcədir. Əgər hipotenuz 4 kökdə 8-dirsə, 30-un qarşısında duracaq onun yarısı. Yəni 2/4. 60-ın qarşısında durar həmin 2/4-ün kökdə 3 hissəsi. Ona görə 2/4 kökdə 3 cavab olar A variantı. 17-ci sualın şəklini çəkdim sizin üçün və yaşıl xətlər bizdən soruşulan tillərdir. Həmin tillər arasındakı bucaq soruşulur. Yəni hər hansısa bu bucaq soruşur bizdən. Nə edərəm? Əvvəla belə bir iş görək. Baxın, A1B ümumiyyətcə nədir? Kubun yan üzünün diaqonalıdır. Biz kubun tilinə A desək, hər hansısa bir tilinə A desək, onda A1B təbii ki A kökdə 2 olmalı. Bəs mən bunu belə çəksəm, BC-ni çəksəm. Niyə çəkirəm BC-ni? Çünki mənə B1C ilə bağlı bir şey lazımdır. Düzbucaq üçbucağı tamamlamaq üçün çəkirəm. Bu SB də təbii ki yan üzün diaqonal olduğu üçün o da yenə A kökdə 2 olar. Düzdür? Yəni ki SB ilə onsuz da A1B eyni şeydir uzunluqca. Yaxşı. Bəs B1B nədir? B1B kubun tilidir. Yəni elə A'dır. Təbii ki, bu 90 dərəcə olur. Burada amma mən hərfləri düzgün yerləşdirməmişəm sanki. A, B, C, D belə. A, B, D, C yazmışam. A, B, C, D ilə yazmalıydım. Bir saniyə bunların yerini dəyişək. Belə eləyək. A, B, C, D. Aha. İndi biraz şəklin onda üzərində bunları pozun. Çünki düzgün yazmayanda düzgün almaya bilər. A1B. A1B. A1B buradır. Daha sonra B1C. Aha, B1C'dəki buradır. Bunların arasında qalan bucaq lazımdır bizə. Bir məsələ var ki, bu A1B arkada qalan üzün diaqonalıdır. Bu isə yanda qalan üzün diaqonalıdır. Əslində onların yeni təpələri kəsişmir. Bunun təpəsi buradadır, bunun təpəsi buradadır.
Mən onda nə edeyim? Paralel köçürmədən istifadə edeyim. A1B bilirəm ki, həmçinin D1C deməkdir, düzdür? Onda onu paralel köçürərəm, gətirərəm bura. Və mən artıq biraz daha parlaq rənglə göstərim, lap gözəl olsun. Artıq mən bununla işləyirəm. D1C və B1C. Bu ikisinin arasında qalan bucağı axtarırım. Təbii ki, bunun üçün bu hissəni birləşdirmək lazımdır. Burada bizim kubumuzun tili A-dırsa, o zaman D1, B1 olacaq A kökdə 2. Daha sonra B1C də həmçinin yan üzün diaqonaldır deyə A kökdə 2. D1C də həmçinin bizə baxan yan üzün diaqonaldır deyə A kökdə 2. Baxıram ki, burada yaranan üç bucağımın hər üç tərəfi eynidir. Onda bu bərabər tərəfli üç bucaqdır və bir daxili bucaq 60 dərəcədir. Yəni bizdən soruşulan bu bucaq elə 60 dərəcədir. Olur cavab C. Baxırıq 18-ə. Rombun yerləşdiyi müstəvi üzərində olmayan nöqtədən, yəni hər hansısa havada bir dənə nöqtədən rombun tərəflərinə qədər məsafə 2-dir. Baxın, tərəflərinə qədər məsafə hamısı 2-dir də, düzdür. Onda mən hara istəsəm çəkərəm. Məsələn, bu tərəfə qədər məsafəni çəkirəm. Özünə yaxın olan kimi görünür. 2. Hansısa birinə çəksəm, elə 2 olacaq. İndi nə isə? Deyir, kub nə idi? Rombun diaqonalları 3, 4-dür. Tamam, o zaman rombun diaqonallarını çəkmək lazımdır. Rombun diaqonalları bir-birinə perpendikulyar olur bu arada və kəsici nöqtə yarıya bölünür. Deyir, bu nöqtədən rombun yerləşdiyi müstəviyə qədər məsafəni tapın. Yəni ki, həmin o havadakı nöqtədən bura qədər məsafə. Bizdən bunu sorur. Və məsafə deyirsə, əlbəttə ki, məsafə perpendikulyar olur. İndi biz nə edərik? Rombun diaqonallarından istifadə edərik. D1 bərabər 3, D2 bərabər 4. Tərəfi tapa bilərəm. Bilirəm ki, D1 kvadrat üstəgəl D2 kvadrat bərabər 4A kvadrat idi. O zaman 9 üstəgəl 16 bərabər 4A kvadrat. 4A kvadratı əgər 25-dirsə, A kvadrat olur 25 böl 4 və kök alası olsam A-nı tapmaq üçün olacaq 5 böl 2. Yəni 2,5. Bu bizim tərəfimiz. İndi bir məsələ daha var. Biz həmin məsafəni tapmalıyıq X yazdığım yeri. Və eyni məntiqlə bizə artıq bu hissə də lazımdır. Baxın, bu hissəni də biz bilməliyik ki, Pifaqor qura bilək. İndi baxın, çəhrayı rəydə yazdığım hissəsində nədir? Bu rombun daxilinə çəkilmiş çevrənin radiusudur, düzdür. Ona görə də o eri tapmaq üçün nə etməliyəm? Bilməliyəm ki, rombda daxilə çəkilmiş çevrənin radiusu hündürlüyün yarısına bərabər olurdu. Bunun üçün isə əlimizdə hələ ki hündürlük yoxdur. Bəs hündürlüyü necə tapım? Təbii ki də biz rahatlıqla sahə düsturundan ala bilərik də onu. Çünki sahə düsturlarının 2 dənəsini bərabərləşdirsək, biri AH-dır, biri də ki, diaqonalların hasilinin yarısıdır. Diaqonalların hasilinin yarısı 3-ü 4-ə vurub 2-yə bölsəm 6 eləyir. AH 6 olmalıdır. Tərəfdə A da 2,5 onsuz. Olacaq 2,5 vur H bərabər 6. Buradan H alaram 2,4. 6-nı 2,5-ə böləndə 2,4 edir. İndi radius da 2,4-ün yarısı, yəni 1,2-dir. İndi bitdi. Baxın, bu hissə 1,2-dir. İndi bizə qalan şey Pifaqor qurmaq olur. Təbii ki, bizdən soruşulanı necə taparam? Pifaqor qurmaqla. Həmin üç bucağı sizin üçün kənarda da ayrıca çəkək. 1,2, 2 və x. Olacaq x kvadrat bərabərdir. 2-nin kvadratı çıx, 1,2-nin kvadratı. 4-dən 1,44 çıxsa, bu bizə verəcək 2,56. O zaman x olur 1,6. Çünki 2,56 1,6-nın kvadratıdır. Yəni bizdən soruşulan şey də həmin o x yazdığımız hissə idi. Bu qədər asan. Sadəcə şəkildə bu arada mənim nöqsanımdır. Biraz o hissəsini elə eləmişəm ki, əslində bu hissə biraz daha belə olmalıydı perpendikulyar. Mən o qədər gözəl çəkmişəm ki.
Perpendikulyar görünmür biraz. Ümumiyyətcə fəza mövzularında, məsələn, çox üzvlərdə də belədir, çox problem yaşanır. Şəkillər möhtəşəm olmayanda problem çox yaranır, gərək diqqətli olasınız. Ümumiyyətcə, romla bağlı suallar çox gördüm bu sınavda. Deyir, romun tərəfindən keçən müstəvi qarşıdakı tərəfdən 12 sm məsafədədir. Şəkli çəkməyə lazımdır. Baxın, belə bir şəkil. Qarşıdakı tərəfdən 12 sm məsafədədir. Qarşı tərəf budur. Bu tərəfdən 12 sm məsafədədir. Demək, bu tərəfdən belə bir perpendikulyar çəkib 12 yaza bilərəm. Rombun diaqonallarının proyeksiyaları 8 və 18-dir. Aha, rombun diaqonallarını çəkmək bizə düşür. Demək, bu rombun diaqonalının biridir. Bunun proyeksiyası demək, bunun altına qalan kateti deməkdir. Onun üçün nə edirəm? Gəlin, bu 12-ci silək hələ ki, əlimizə dolaşmasın. Onun üçün mənə lazımdır perpendikulyar endirmək və perpendikulyar endirəndən sonra onun altında qalan hissə. Bu olur bizim proyeksiyamız. Və nə deyirdi? Proyeksiya nə qədər? Rombun yanına proyeksiya 8 və 18. Aha. Bu olsun böyük olan 18. İndi kiçik seçək. Bu kiçik diaqonal kimi qəbul eləsək. Burada eyni işi icra eləsək. Yenə də hündürlük və bizə lazımdır proyeksiya qurmaq. Hər hansısa bir yerdə qura bilərəm əslində. Fərqi yoxdur. Məsələn, belə də çəkə bilərəm. Bizə lazımdır perpendikulyar olsun. Belə bir hündürlük çəkib belə birləşdirə bilərəm. Bu arada bu çəkdiyim hündürlük h-dırsa, nə deyirdi bizə müstəvi? 12. 12 demişdi, onsuz düzdür. Onda bax, bu 12 burada yaza bilərəm. Bu hündürlüyə də 12 yaza bilərəm. Həmçinin bu hündürlüyə də 12 yaza bilərəm, düzdür. İndi bunun proyeksiyası nə idi? Deyir ki 8-dir. Bax, bu hissə isə 8 olur. Bilirəm, şəkildə çox qarşılığı var. Çünki hər iki diaqonalın proyeksiyası lazımdır. Bizə deyir rombun perimetri. Bunun üçün rombun tərəfini tapmaq lazımdır. Təbii ki, 2 dənə Pifaqor istifadə edəcəyik. Əvvəla diaqonalın birincisini taparam. Baxın, bu çəhrayı olan diaqonal gəlin tapaq. D1-nə işarə edirəm. Bu üçbucağa təbii ki fokuslanmalısınız. Katetlər 12 və 18-dir. Olacaq D1 kvadrat bərabərdir. 8 kvadratı üstə gəl 12-nin kvadratı. 8 nə idi? 18. Bu olacaq nə? 324 üstə gəl 144. Bizə verəcək 468. Hələ ki qalsın. İndi gedirəm göyə baxıram. Diqqətlə fikir verin, göydə işlər necə olur. Onu da D2 ilə işarə eləyək. D2 kvadrat bərabərdir. Yəni D2 dediyim budur da. Burada da yenə katetlər 8 və 12-dir. 8-in kvadratı üstə gəl 12-nin kvadratı. Yəni bax, bura 90 dərəcə yaradıb ona görə. Bərabər 64 üstə gəl 144. Bu da bizə verər 208-i. Daha sonra heç nə, bizim rombun məşhur diaqonal və tərəf arasında əlaqə düsturu var idi. Bundan istifadə edirəm. 468-in üstə 208-i gəlirəm. Bərabər edirəm 4a kvadratına. Buradan 4a kvadrat bərabər 676 alınır. 4-ə bölsəm hər tərəfi 169. Onda a olur 13. Demək, tərəf 13-dür. Bizdən isə perimetr soruşulur. Rombun 4 bir tərəflər bir-birinə bərabər olduğu üçün 4-ü 13-ə vuranda olacaq 52. Y variantı. 20-ci sualın şəklini çəkdim ki, çox vaxtımız getməsin. ABC və ABC1 üçbucaqların oturacaqları ortaqdır. Diqqətlə fikir versəniz, hər ikisinin ortaq tərəf AB-dir. Yəni, eyni olan tərəflər. Demək ki, AB tərəfini çəkirsiniz ilk öncə. AB tərəfi ortaqdır. Əvvəla burada ABC üçbucağı qururuz hər hansısa. Sonra eyni AB tərəfi üzərində başqa ABC1 üçbucağı qururuz. Daha sonra verilənləri yazırıq. Deyir ki, AC BC bir-birinə bərabərdir 13-dür, AC1, BC1 bir-birinə bərabərdir 15-dir və sonra AB-ni 24 verib. Deyir ki, üçbucaq müstəviləri arasındakı bucaq 60 dərəcədir. Bu nə deməkdir? Yəni, bu müstəvilər arasındakı bucaq 60 dərəcədir. Yəni, üçbucaqlı belə deyək də, notebook kimi düşünürsünüz, 2 ucu bucaq kimi düşünürsünüz, 60 dərəcə açılır.
Bizdən isə soruşur SS1-i. Bunları birləşdirək görək. İndi SS1-i tapmağım üçün mənə nə lazımdır? Buradakı üçbucağa diqqət yetirmək. Baxın, buraya əgər 60 dərəcə verilibsə, eyni mənayla burada təbii ki, yenə 60 dərəcə olar. Orada bir üçbucaq yaranır. Həmin üçbucağı mən kənarda seçmək istəyirəm. Elə bil ki, bu hissə 60 dərəcədir. B təpəsini nəzərdə tuturam. SS1 isə soruşulur bizdən. Gəlin ora bir dənə x deyək. Baxın, bura 13 və 15-dir, düzdür. Ağlımıza nə gəlir? Hansı teorem, hansı qayda? Təbii ki, kosinus teoremi x kvadrat bərabərdir 13-ün kvadratı. Üzr istəyirəm, mən düz danışmıram. Onlar hündürlüklər deyil, axı o hündürlüklərini çəkməmişəm. Baxın, gözlüyüm bir dənə qəşəng bir iş görüm. Bu onun hündürlüyü olsun. Bu da bunun hündürlüyü olsun. Onlar hündürlüyü ilə işləmək lazımdır. Onda ora 60-sa burada 60-dır əlbəttə ki. Sadəcə bilirsiniz nə var? Bu hündürlükləri tapmaq. Birinə H1 deyim, gəlin birinə də H2 deyim. Hələlik bu hissəni silirəm. Bu şəkil düzdür, amma birazdan çəkərik. Deməli, H1-i necə taparam? Bərabərliyin üçbucaqda hündürlüyə endirmişəm. Necə taparam? Əlbəttə ki, H1 Pifaqor qurulmalıdır. Sizin üçün kənarda ayrıca çəkim. Bərabərliyin üçbucaqda endirmişəmsə hündürlük 24, 12, 12 olaraq bölünür. O zaman hündürlük təbii ki, Pifaqora görə 5 çıxır. Düzdür. İndi bu H1-imiz idi. İndi eyni məntiqlə eyni şeyi o birisinə də tətbiq eləsəm, H2-dir, 15-dir və burada da yenə 12, 12 olaraq bölünər. H burada nə olacaq? 225-dən 144 çıxsaq 81, 9 eləyəcək də, düzdür. İndi hündürlüklərimiz hazırdır. 5 və 9. İndi gedirəm üçbucaq qurmağa. Bura gəlin olan hündürlüklərin kəsişdiyi nöqtəyə bir dənə O nöqtə istəyək. Orada bir üçbucaq yaranır. Biraz düzbucaq, üçbucaq oxşadı. Bir saniyə. Bucaqlı kimi çəkək. Aha. O'dur bura. 60 dərəcə. Bura S'dir. Bura S1'dir. Və H1, H2'ləri artıq tapmışıq. Bura 5'dir. Bura 9'dur. Bizdən isə soruşulur bura. İndi kosinusları tətbiq eləyək. 5'in kvadratı üstə gəl. 9'un kvadratı. Çıxılsın. 2 vur. 5 vur. 9. Vurulsun. Kosinus 60 dərəcə. Kosinus 60 dərəcədə 2'də 1 elədiyi üçün bunlar ixtisar gedəcək. Olacaq 25 üstə gəl 81. Çıxılsın. 45 bərabər 61. Onda həmin o x'i biz tapacaq kök altında 61. Yəni SS1 olacaq kök altında 61. Cavab olur C variantı. Sadəcə yenə də vurğuluyorum. Şəkili çəkəndə və baxanda diqqətlə baxın ki, SS1'i tapmaq üçün bizə olan hündürlüklər arasındakı bucaq lazımdır da. Belə. Növbəti sual. 20-ci sual. Bayaqdan buna bənzər suallar çox işləmişik əslində. Baxın, düzbucaq çəkirəm və hipotenuz üzərində hər hansısa bir də müstəvi qururam. Mənə deyir ki, nə deyir? Deyir ki, müstəvi ilə üçbucaq müstəvisi arasındakı bucaq 30 dərəcədir. Təbii ki, bunun üçün üçbucağın hündürlüyünü çəkməliyəm. Həmin o hündürlüyünə müstəvi arasında qalan bucaq 30 dərəcədir. Sonra da deyir ki, düzbucaq təpəsindən müstəviyə qədər məsafə. Müstəviyə qədər məsafə perpendikulyar şəkildə olmalıdır. Onda orada bilirsiniz belə bir üçbucaq yaranır. Baxın bu şəkildə. Elə bir burası 30 dərəcədir. Bizdən soruşur həmin məsafəni, x yazdığım hissəni. Bəs bura nədir? Buranı gəlin özümüz tapaq. Baxın bu hissə. Bu hissəni necə taparam? Düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilən hündürlük. Katetlərinin hasili bölünsün hipotenuz. 9 vur 12 bölünsün. Hipotenuz nə eləyəcək? 15 eləyəcək də. Buradan hündürlüyü alaram. 108 15'e böləndə 7,2. İndi bax, bura 7,2. Düzdür. İndi x'i tapmaq lazımdır. Təbii ki, bura 60 dərəcə olacaq və 30 dərəcə bucaq qarşısında duran katet bizə lazımdır. Hipotenuz nədirsə, onun yarısı olmalıydı. Düzdür. Ona görə də x elə 7,2'nin yarısı olur. Yəni 3,6 olur. Cavab olur B. Variantlarda 7,2 də var. Yəni çaşdırmaq üçündür. Diqqətli olmaq lazımdır. 22 bərabər tərəfli ABC üçbucağının adlandıraq. Müstəvisi üzərində olmayan nöqtədən hər hansısa bir nöqtə götürdüm.
Üçbucağın tərəflərinə qədər məsafə 5-dir. Tərəflərə qədər məsafələr hamısı 5-dir. Nə gözəl. Birini çəksək bəsdir, hamısını çəkməyə ehtiyac yoxdur. Yəni bunlar hamısı 5-dir. Tamam. Sonra deyir ki, üçbucağın tərəfləri 6-dırsa. Bu nöqtədən üçbucaq müstəvisinə qədər olan məsafəni tapın. Bu nöqtədən üçbucaq müstəvisinə qədər məsafə demək perpendikulyar deməkdir. Baxın, elə bil ki. Təbii ki, bunun üçün nə etmək lazımdır? Üçbucağın tən ortasına perpendikulyar endirmək lazımdır. O məsafəyə də x deyək. Biz o x'i tapacaq. Əlbəttə ki, burada Pifaqor qurmaq üçün bu hissəni birləşdirməliyik. Bəs bu birləşdirdiyimiz hissə nədir? Əlbəttə ki, balaca r-dir. Yəni, daxilə çəkilən çevirən radius. Bəs o necə tapılırdı bərabər tərəfli üçbucaqda? A kökdə 3 bölü 6 düsturu ilə. Bizim tərəfimiz əgər 6 verilibsə, misalın özündə 6 kökdə 3 bölü 6, yəni ki, r-i kökdə 3 taparam. Nə gözəl. İndi burada Pifaqor qurmaq lazımdır. Mən yazaram ki, deməli, hipotenuzumuz bizim 5'dir də. Yazıram ki, x-in kvadratı üstəgəl r-in kvadratı bərabər 5'in kvadratı. X kvadrat üstəgəl r-in kvadratının yerinə 3 qoyacağım. Buradan x kvadratını alıram 22. X də olur kök altında 22. Bu qədər bəsit. Cavab olur C variantı və bir şey de deyim uşaqlar, səsim biraz zəif çıxır. Səbəb əlbəttə ki, məlumdur. Biraz halsızam. Ona görə yorğunam biraz. Son günlər dayanmadan dərs keçirəm. Fərdi dərslərim çoxdur. Xüsusilə də ona görə də çox yoruluram deyə YouTube üçün video çəkəndə səsim çıxmaya bilir bəzən. Çox yavaş danışıram. Kusuruma baxmayın. Aha, kubdur yenə də. Bayağı da işləmişdik əslində bu kubdan. Gəlin bir dənə təkrar baxaq. Səliqəli bir dənə kub çəkirik. Bu ikincini biraz pis çəkdim. Bu arada uşaqlar, həqiqətən dayanmadan eyni tip sualları artıq izah eləmək o qədər yorucudur ki, müəllim olmaq həqiqətən yorucudur. Aranızda müəllim olmaq fikrinə düşən varsa, təcili şəkildə fikrindən yayınsın. A, B, C, D, daha sonra A1, B1, C1, D1. Hər nə qədər gözəl peşə olsa da yorucudur. İndi deyir ki, A1C. A1C hanı? A1C buradadır. Sonra deyir ki, CD tilləri. CD hanı bəs? CD. CD tili budur elə. Nə gözəl. Deyir ki, onların arasındakı bucağı tapın. Aha. Görək nə deyir bu bizə. Onların arasındakı bucağı tapın. Tapaq da. Nə çətin şeydir ki. Belə bir iş görmək istəyirəm. Gəlin bunu da birləşdirək. Baxın, mən bura A desəm, kubun tilinə A desəm. O zaman A1D yan üzü diagonal olduğu üçün A kökdə 2 olacaq. A1C isə kubun öz diagonalıdır. Ona görə A kökdə 3 olur. Burada bir artıq üçbucaq yaranmış oldu. Bizdən də soruşur nəyi? Nəyi soruşdu? Yadımdan çıxdı yenə də. A1C və CD tillər arasındakı bucaq. Yəni bizdən bu hissə soruşulur. Bu hissə alif yazır. Bunun üçün nə edə bilərəm? Həmin bucağın variantlarda da kosinuslarda var. Nə edək? Gəlin belə bir iş görək. Bilməlisiniz ki, burada DC perpendikulyardır DA1'ə. Çünki aydın məsələdir ki, bir-birinə perpendikulyar olan üstəvilər üzərindədirlər. Əgər belədirsə, mən o zaman alfanın kosinusunu tapa bilərəm. Həmin o alfa bucağın. Kosinus niyə? Çünki variantlarda daha çox kosinus var. 3 dənə variantda kosinus var ona görə. Bilirik ki, kosinus nə idi? Üçbucağı da bir çift katetin hipotenuza nisbəti. Alfaya bir çift katet A'dır. Hipotenuzu isə A kökdə 3'dür. Burada təbii ki, A'lar ixtisar gedəcək. Qalacaq 1 böl kökdə 3. Əgər kosinus alfa 1 böl kökdə 3'dürsə, yəni kökdə 3 böl 3'dürsə, onda alfa bərabər olacaq arc kosinus kökdə 3 böl 3'ə. Yəni cavab olur A variantı. Variantda arc kosinus 1 böl kökdə 3 versəydi, o da doğrudur əlbəttə ki. Məxrəci sadəcə irrasionaldan azad eləyiblər. Gəlin bir dənə 24-cü suala baxaq. Bir dənə çevrə çəkirəm. Nə gözəl çəkdim. Bu bizim çevrəmiz.
Siz bunu elips kimi, oval kimi görə bilərsiniz, amma çevrəli fəzada çəkdiyim üçün belə görünür. Çevrənin mərkəzindən müstəviyə qədər məsafə 5-dir. Bu çevrədən müstəviyə qədər ən yaxın məsafə 2-dir. Tamam. Ən uzaq məsafəni deyir tap. O zaman biz nə edərik? Mərkəzdən məsafəni bizə 5 verib. Yaxşı. Mərkəzdən məsafə belə bir məsafə çəkək. 5. Sonra deyir ki, bu çevrədən müstəviyə qədər ən yaxın. Bax, ən yaxın məsafə demək nə deməkdir? Məsafədən radiusu çıxmaq deməkdir. Yəni 5-dən radiusu çıxmaq deməkdir. O da 2-dir. Yəni mərkəzdən olan məsafədən sən radiusu çıxsan ən yaxın məsafəni alırsın. Yaxud toplasan ən uzaq məsafəni alırsın. Buradan alıram ki, radius 3-dür. Soruşur ən uzaq məsafə. Ən uzaq məsafə isə çevrənin mərkəzindən olan məsafə ilə radius toplamaq deməkdir. Ona görə də 5 ilə 3-ü toplayaram. Cavab olar 8. C variantı. Yenə də deyirəm, bax bu dediyimi bir düstur kimi bir yerə qeyd edə bilərsiniz. Ən yaxın məsafəni tapmaq üçün söhbət fəzadan gedir. Ağlınız getməsin koordinatlar metodundakı qaydalara. Ən yaxın məsafə deyirsə, mərkəzdən olan məsafə ilə deməli radiusu çıxırsınız. Amma ən uzaq deyəndə mərkəzdə olan məsafəsi nədirsə, yəni mərkəz məsafəsinin üstünə radiusu gəlirsiniz. Bunu yadda saxlayın. 25-ci suala baxırıq. Katetləri 5 və 12 olan düzbucağı üçbucağın kiçik katetindən keçirilən müstəvi. Kiçik katet budur 5, bu da 12'dir. O zaman hipotenuz 13 olar. Müstəvi ilə üçbucaq müstəvisi arasındakı. Üçbucaq müstəvisi ilə həmin bu iki müstəvi arasında qalan bucağın 30 dərəcə olduğunu veribsə, mən nə edərəm? Mütləq şəkildə 30 dərəcəni hara yazırsınız? Bunun üçün həmin üçbucağın hündürlüyünü endirməlisiniz. Zaten baxın bu üçbucaqda bu təpədən endirəcəyim hündürlük onsuz da elə budur da. Çünki düzbucağı bucaqdan endirilən hündürlük zaten katetdir. Ona görə bu 12 ilə, bax bu 12 olan katetlə bu müstəvi arasındakı bucaq, yəni müstəvinin hündürlüyü deyək ona. Onun arasındakı bucaq olur 30 dərəcə. Özü mənə verib. Hipotenuzun müstəvi üzərindəki proyeksiyasını tapın. Hipotenuz budur. Müstəvi üzərində proyeksiya demək, götürürsən buradan bir dənə perpendikulyar endirirsən. Bu perpendikulyar bilirsiniz nədir? Deməli, üçbucağın təpəsindən biz müstəviyə perpendikulyar çəkirik. Yəni müstəviyə qədər məsafə. İndi mənə lazımdır bu 13'ün proyeksiyası. Yəni 13'ün altında qalan, fikir verin altında qaldı. 13'ün altında qalan kateti tapmaq. Yəni bu x yazdığım hissəni tapmaq. Əlbəttə ki, bizə lazımdır əvvəla bu hündürlüyü, bu məsafəni tapmaq. O məsafəni də necə taparıq? O məsafə ilə buradakı məsafə ilə eyni şeydir. Fikir versəz, burada mən rənglə göstərim. Yaşıl rəngdə üçbucaq var. Bu üçbucağa baxmanızı istəyirəm. Bu üçbucaqda 30 dərəcə qarşısında duran hissəni axtarırıq da biz elə bil ki. Qarşısında duran kateti axtarırıq. Hipotenuz 12'dirsə, o olacaq 6. Ora 6'dırsa, son olaraq x'i tapa bilərik. Bu dəfə artıq Pifagoru baxın bu üçbucaq üçün qururuq. O zaman yazaram ki x'in kvadratı üstə gəl. O 6'dırsa, bu da 6'dır. 6'nın kvadratı bərabər 13'ün kvadratı olacaq. X kvadrat üstə gəl 36 bərabər 169. X kvadrat 133'dür. X də olur kök altında 133. Cavab olur A variantı. Yəni, bilsiz nədir söhbət? Yəni, əgər başa düşmədiyiniz hissə varsa təkrar deyim bir daha. Əslində çətin deyil. Sənə lazımdır bu təpədən bu hündürlüyü endirmək. Bu hündürlüyü biz sizlə endirdik proyeksiyanı görmək üçün. Çünki x yazdığım yer həmin o proyeksiyadır. Buraya indirdiğim bəs 6 olaraq tapdığım nə idi? Sən bu təpədən müstəviyə qədər məsafə tapırsansa, müstəvinin tilinə qədər tapdın, bura tapdın, ora tapdın. Müstəvi ümumiyyətcə geniş bir şeydir. Mənim çəkdiyim bu bir-birinə paralel kimi görünən iki xətt sadəcə onun məhdudlaşdırdığını göstərmək üçündür. Çünki mən onu açıq havada belə bir şey çəkib saxlasam, siz onu çətin başa düşəsiniz. Ona görə də belə çəkməkdə fayda var. Önemli olan o deməkdir ki, burada notebook kimi düşünürsünüz və buranın 30 dərəcə olduğunu başa düşürsünüz.
Daha sonra mən hündürlüyə endirəndən sonra burada yaşıl düz bucağa fokuslanıb altını tapmalısınız 12-nin yarıya bölərək. Bu qədər, yəni çətin bir şey yoxdur. Maraqlı sual idi. 25 sual idi. Hamısının izahını verdim. Düşünürəm ki, yəqin ki, sizin üçün faydalı olmuşdur. Ümumiyyətcə, adətən bu bölmədən imtahan çətin sual düşmür. İnşallah imtahanda da rahatlıqla yaza bilərsiniz. Hər birinizə bir daha uğurlar arzulayıram. Hələlik.